Qonağımız Milli Məclisin deputatı Sevil Mikayılovadır. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz Sevil xanım. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Ötən həftə həm Xarı Bülbül Beynəlxalq Musiqi Festivalının, həm ötən gündə açılışı olan VUF 13-ün təqdimatı tarixən artıq mövcud olan bir ənənənin davamıdır. Şərqlə Qərbin qovşağında yerləşən Odlar Yurdu Azərbaycanın bir yeni formatda təqdimatıdır. Biz artıq buna alışmışıq və artıq Azərbaycan təkcə ev sahibliyi etmir, Azərbaycan həm də təşəbbüskar timsalında çıxış edir. Sizin fikirləriniz maraqlıdır. Sevil xanım, buyurun. Əslində çox gözəl paralel apardınız. Siz həqiqətən də Azərbaycan şərq və qərbin qovuşuğunda, mədəniyyətlərin kəsişməsində, dünyaya bütün sahələrdə də məhz şərq və qərbi bir-birinə birləşdirən, uzlaşdıran bir həll ortaya qoyur. Və biz əgər mədəniyyət sahəsindəki uğurlarımız, tolerant mühitin yaradılması, mədəniyyətlər arası sivilizasiyaya verdiyimiz töhfələr, bunu bir mənalı şəkildə qeyd etməliyik. Onu əgər bugünə qədər çox geniş şəkildə müzakirə edirdiksə və bundan qürur duyurduqsa, bugün artıq biz bundan əvvəl keçirdiyimiz COP29 qlobal problemlərə qarşı Azərbaycanın keçirdiyi platformada həllərin tapılması üçün müzakirələrin aparılması və bugün isə artıq ümumdünya Şəhərsalma Forumunun 13-cü sessiyasının Bakıda açılmasını çox böyük fəxrlə qeyd edirik. Niyə görə bu çox vacibdir? Əslində bugün Azərbaycanın qazandığı təcrübə, baxmayaraq ki biz gənc demokratik ölkəyik, amma qazandığımız təcrübə kifayət qədər zəngindir və bu əslində 30 ilin, 35 ilin və yaxud da ki 100 ilin tarixini əhatə etmir. Biz elə təkcə Bakının tarixini götürsək, bu 5000 əvvəl eramızdan əvvələ gedib çıxır onun tarixi və Azərbaycanda şəhərsalmanın belə qədim bir salnaməsinin olması təbii ki, dünya birliyinə də çatdırılmalıdır. Və biz bundan əvvəl müxtəlif sivilizasiyalarda, həm Afrikada, həm Asiyada, Avropada ümumilikdə şəhərsalmaya olan münasibət, memarlıq və Azərbaycanın özünün milli memarlıq sənətinin inkişafı və biz bunu ümumilikdə təklikdə Azərbaycanın sırf mədəni yanaşması kimi baxmamışıq. Biz buna ümumdünya mədəniyyətinin bir parçası kimi baxmışıq. Və ona görə də düşünürəm ki, bugün bizim həqiqətən də haqqımız çatır ki, belə bir mötəbər forumu Bakıda keçirək və bu təkcə beynəlxalq tədbirin keçirilməsi anlamına da gəlməməlidir. Bundan əvvəl mən yenə də COP29-un uğurlu sonluğunu qeyd etmək istəyirəm ki, buna qədər keçirilmiş 29 sessiyada, 28 sessiyada belə deyək, həlli tapılmamış məsələlər var idi ki, biz Bakıda bunu həll edə bildik. Bəli, buna vaxt getdi, buna əmək getdi, amma həll olundu. Və bugün isə Ümumdünya Şəhərsalma Forumunun bir sıra prioritetləri var. Birinci dəfə 2001-ci ildə Kenyada keçirilibdir və bu forumun keçirilməsində əslində vaciblik ondan ibarət idi ki, əhali artır, şəhər əhalisi artır, insanlar daha komfortlu yaşamaq istəyirlər. Texnika, texnologiyaların artımı isə insanların daha əlçatan olmasını, ümumilikdə bu cür yaşayış şəraitinin bunun vacibliyini yaradır. Və bu isə özündə artıq yeni həllərin olmasını tələb edir. Bəli, 2001-ci ildə Birləşmiş Millətlər Təşkilatı bunu bir platforma kimi yaratdı və inkişaf məqsədlərinə çatmaq üçün bu məsələlərlə bağlı bütün xalqları əməkdaşlığa dəvət etdi. Amma bu yetərlidirmi? Düşünürük ki, yox. Mən elementar olaraq söyləmək istəyirəm, baş vermiş konfliktlər, müharibələr, bunların özləri ümumilikdə urbanizasiyaya nə qədər ciddi təsir göstərir, şəhərsalmaya nə qədər ciddi təsir göstərir, onların fəsadlarının aradan qaldırılması kifayət qədər ağırlı və belə deyək, bir çox hallarda hətta mümkünsüz görünür. Mən Azərbaycanın təcrübəsinin bu mənada düşünürəm ki, forumda bir daha səsləndirilməsi, masa üzərinə qoyulması çox vacib olacaqdır. Və biz nəzərə alsaq ki, biz ümumilikdə bütün dünyanı heyrana sala biləcək qədər şəhərsalma mədəniyyətini, xüsusilə ərazilərimizi işğaldan azad etdikdən sonra ortaya qoyduq. Biz kiçik bir müddətdə 27 yaşayış məntəqəsinin tam şəkildə bərpasını və tikintisini həyata keçirdik. Yəni, əslində, bilirsiniz, bu yanaşma, bu mədəniyyət, bu özü də bir mədəniyyətdir. Ümumilikdə sivilizasiyalar arası mübarizə
təcrübə mübadiləsinə bu cür töhfələri gətirmək və ən əsası isə bunu mən bir daha vurğulamaq istəyirəm ki, masa üzərinə qoyulası nəsə bir təcrübən varsa, iş varsa, sənin yaratdığın hansısa bir əmək varsa, bu daha da qiymətli olur, daha da effektiv olur və bu mənada düşünürük ki, WUF 13 ümumilikdə şəhərsalma forumu ümumilikdə dünyada yenə də səs alacaqdır. Onun sədası hələ bir çox platformalardan eşidiləcəkdir. Çünki müzakirə üçün biz məsələlər qaldırırıq. Sevil xanım, bayaq maraqlı bir nüansa toxundunuz. Təcrübə mübadiləsi, şəhərlərin yenidən qurulması ilə bağlı Azərbaycan təcrübəsində bərpa etmə təcrübəsi də var. Bəli. Yəni bu xüsusilə vandalizmə və terrora məruz qalan ərazilərimizin bərpa olunması. Bu mühafizəkarcasına bizim irsimizin, bizə varis qalan hər nə varsa, istər mədəni olsun, istər iqtisadi olsun, onların yenidən dirçəldilərək, bərpa edilərək həyata qaytarılması funksiyasını daşıyır və düşünürəm ki, bu dünya üçün maraqlı ola bilər. Təbii. Bugün bütün dünyada bilirsiniz, əslində ən böyük problemlərdən biri milli identikliyin pozulmasıdır. Yəni, xalqlar, millətlər bugün mücadilə aparırlar ki, onlar öz mədəniyyətlərini, öz sivilizasiyalarını, yəni lokal səviyyədə, özlərinin milli, mədəni köklərini qoruyub saxlasınlar. Çünki həddindən artıq qloballaşma və milliliyin itirilməsi nəticə etibarilə dünyanı birləngli və çalarsız edəcəkdir. Bu bizə lazımdır. Təbii ki, yox. Və Azərbaycan təcrübəsi göstərdi ki, bu təkcə bir mədəniyyətə qarşı silahlanmış hücumlar deyildir. Bu bütövlükdə bir xalqa qarşı hücumdur. Və biz əslində nə görmüşdük? Siz az əvvəl Xarı Bülbül festivalının keçirilməsini qeyd etdiniz. Bu əslində Ulu Öndər Heydər Əliyevin ideyası idi. Niyə görə bu çox vacib idi? O zaman elə Azərbaycan mədəniyyətinə qarşı tuşlanmış həmin o atəşlər əslində Ulu Öndər başa düşürdü ki, bu torpaq iddialarından irəli gəlir və Qarabağda Vaqifin türbəsi, Xanqızın, Natamanın ev muzeyinin yaradılması Sovetlər imperiyası dövründə bu çox vacib və çox cəsarətli addım idi əslində o dönəm üçün. Niyə görə bunu Ulu Öndər zamanında bir dövlət xadimi olaraq bunu edirdi? Eyni zamanda Şuşanın memarlıq ansamblinin qorunması, Şuşa Sovet dövründə də tikilirdi, yeni binalar var idi. Amma Ulu Öndər həm də özü memar idi və buna çox böyük diqqət yetirirdi ki, orada Qarabağ ənənələri, Qarabağ elinə, Qarabağ torpağına məxsus olan bu memarlıq elementləri pozulmasın. Və bu özü özlüyündə bir sivilizasiyanın, bir xalqın və bir millətin qorunması üçün əslində atılmış çox düzgün addımlar idi. Biz indi həmin o identikliyin pozulmasına qarşı digər ölkələrdə də bu cür addımları görürük və bizim cavabımız nə oldu? Yəni bu konfliktdən, müharibədən əziyyət çəkmiş bir xalq kimi biz ora ilk növbədə Azərbaycançılıq məfkurəsinin, Azərbaycançılıq mühitinin qayıdışını təmin etdik və mədəni tarixi abidələrimizin orada ilk növbədə bərpa olunmasını təmin etdik. Amma bu yetərlidirmi bizim söylədiyimiz o şəhər salma, urbanizasiya üçün? Yox, düşünürəm ki, yetərli deyil. Çünki biz həmin ərazilərdə eyni zamanda ekosistemin pozulması faktı ilə rastlaşdıq və bu urbitsit idi. Yəni, bir xalqa qarşı genosid törədilmişdi, oradan qovulmuşdular, qəddarcasına bir münasibət var idi. Amma bununla çox təəssüf ilə qeyd edirik ki, düşmən tərəf sakitləşməmişdi. Onlar eyni zamanda bizim mədəni irsimizi buradan silməyə çalışırlar, bizim ekosistemimizi silməyə çalışırlar. Biz uzun illər əziyyət çəkdik su çatışmamazlığından. Azərbaycanın ən bol sulu çayları və su hövzələri əsas etibarilə onun qərb hissəsində, yəni təbiət belə yaradıbdır. Və qərb hissəsindən, yəni dağlıq ərazilərdən axır və onun şərqinə Muğan, Mil zonasına və üzü belə də Şirvan, Bakıya tərəf gəlir. Və biz orada bu su hövzələrinin qarşısını çox vəhşicəsinə, biz bunu söyləməliyik, barbarcasına qarşısının alınması ilə əslində böyük bir ərazinin susuz qalması kimi bir faktla da rastlaşdıq. Bəli, biz bunu indi bərpa edirik. Cənab Prezidentin sərəncamı ilə burada su hövzələri, 5 böyük su hövzəsi yaradılır ki, düşünürük yaxın illərdə əlbəttə ki, biz böyük bir
su probleminin həlli ilə vidalaşacağıq. Amma eyni zamanda biz burada meşə örtüyünün yoxa çıxarılması və özündə ekoloji fəsadlar yaradır meşə örtüyünün olmaması. Bu da şəhərsalma üçün növbəti bir problemdir ki, yəni insanlar komfortlu yaşamaq, şəraitin olması, yaşayış şərtlərinin münbit olmasını istəyirlər, amma bu heç bir halda təbiətin gözəlliyindən məhrum olmaq və yaxud da ki, belə deyək, ekoloji, təmiz ərazidə təmiz su hövzələri, təmiz hava, oksigenlə zənginləşdirilmiş ərazilər, insanlar, yəni parklar, bulvarlar, belə deyək, o ərazilərin olmaması, yəni bu anlama gəlmir. Eyni zamanda bir ərazinin təbii sərvətlərinin qorunması, bu da şəhərsalma üçün çox, yəni belə deyək, lap primitiv, sadə dildə tikə-tikə getmək olar, amma onun alt qatı var. Ərazinin ekosistemini pozmaq olmaz, orada milli, belə deyək, mədəni obyektlər var ki, onlara xələl gətirmək olmaz. Tutaq ki, haradasa gözəl bir məscid var və onun 6-7 əsr yaşı var. Yəni onu dağıtmaq və sadəcə ev tikmək, bu da qeyri-mümkündür. Yəni biz əslində bu problemlə də rastlaşmışdıq, indi onları bərpa edirik və şəhərsalmada bu özü də çox vacib bir komponent kimi təbii ki, ortadadır. Əsas mövzulardan biridir. Yəni şəhərsalmada yaşıllığın qorunması və yaradılması. Bununla bağlı da bir çox iclaslar, panel müzakirələr həyata keçiriləcək və Sevgi xanım, bir məsələ də var, xüsusilə müasir insanın daima artıq son illərdir diqqət mərkəzindədir. Bu da iqlim dəyişmələrinin məskunlaşmaya yaratdığı problemlərdir. Məsələn, insanın özündən asılı olmayaraq qlobal istiləşmədə buzlaqların sürətlə əriməsi, qazların atmosferdə yaratdığı kifayət qədər çətinliklər, daşqınlar, sel, bütün bunlar da şəhərsalmaya, infrastrukturun dağıdılmasına birbaşa təsir göstərən amillərdir. Yəni düşünürəm ki, müzakirələrdə bunlar da nəzərə alınmalıdır. Çünki müasir şəhərsalmada asılı olan və asılı olmadığımız bir çox nüanslar var ki, onlar mütləq mənada təsir edir bu amillərə və onlar nəzərə alınmalıdır. Əlbəttə ki, heç şübhəsiz, bugün iqlim dəyişikliyi problemini biz ortaya qoyduğunu müzakirə edirik, amma o təkcə bu ilin, bu 10 illiyin, 30 ilin, 50 ilin problemidir. Dünyada gedən miqrasiya problemləri əslində söyləyirlər ki, insanlar ekvatordan çıxıblar və üzü şimala doğru gediblər. Bu, özü də qlobal istiləşmə fonunda baş veribdir. Yəni, ərazilərin istiləşməsi ilə insanlar miqrasiyaya üstünlük verirlər. Eyni zamanda su hövzələri ilə bağlı, yəni insanlar su axtarışında miqrasiya ediblər. Yaşıllıqlarla bağlı insanlar yaşamalıdırlar, ərzaq tədarükü olmalıdır və ona görə də daha münbit torpaqların olduğu ərazilərə miqrasiya ediblər. Amma indi axı belə bir imkanlar məhduddur. Yəni biz hətta bir sıra ölkələrin miqrasiya qanunlarını kəskinləşdirilməsi, məhdudlaşdırılması kimi problemlərdən danışırıq ki, bəli, müəyyən mənada biz, yəni söhbət belə deyək, 1000 il bundan qabaqdan getmir ki, biz deyək ki, insanlar istəmədilər bu ərazidə yaşamalı, onlar köç etdilər, miqrasiya etdilər və digər ərazi. Çünki indi dövlət sərhədləri var, bu özdə fərqli bir reallığı ortaya qoyubdur ki, bu mümkün deyil. Ona görə də iqlim dəyişikliyinə qarşı tamamilə fərqli bir yanaşmanın olması əlbəttə ki, çox vacibdir. İlk növbədə əməkdaşlıq. Yəni biz bunu bir mənalı şəkildə söyləyirik ki, yəni dövlətlər ayrı olsa da, millətlər ayrı olsa da, dövlət sərhəddə olsa da, amma yer kürəsi təkdir. Və bu təbiətə qarşı münasibətimiz də tək və yekdil olmalıdır. Ona görə də məhz bir nöqtədən çıxış etmək, bir belə deyək, amala xidmət etmək, əslində bugün düşünürəm ki, dünya sivilizasiyasının, insanlığın, bəşəriyyətin də amalı olmalıdır. Və Bakı forumunda əslində qarşıya qoyulan hədəf də sizin söylədiyiniz o problemlərə qarşı praktik həlləri qoymaqda ortaya. Yəni, bilirsiniz, məsələni müzakirə etmək olar. Biz də bilirik ki, iqlim dəyişikliyi baş verir və bu qaçılmazdır. Təbii sərvətlərin tükənməsi baş verir. Müəyyən ərazilərdə bəli, onlar artır, amma digər ərazilərdə isə azalır və bu da əlçatanlıq problemi yaradır müəyyən mənada. Eyni zamanda biz artıq təminat yolları, burada siyasi faktorlar da var ki, qlobal siyasətdə gedən proseslər mütləq şəkildə təchizat yollarının da, marşrutların da dəyişməsinə gətirib çıxarır. Bu da tikinti problemlərinə bağlıdırmı? Təbii ki, bağlıdır. Yəni, gördüyümüz kimi, əslində qlobal problemlər biri-biriləri ilə kifayət qədər bu cür zəncirvari şəkildə bağlıdırlar. Amma mən düşünürəm ki, bugün həll tapmaq çox asan ola bilər. Niyə görə? Çünki
biz artıq bugün ağıllı kəndlər, ağıllı iqtisadiyyatın yaradılması, yaşıl iqtisadiyyatın yaradılması, yəni bu kimi artıq istiqamətlərə köklənmişik. Sevil xanım, əsas amillərdən də biri düşünürəm könüllülük prinsipidir. Digər forumlarda olduğu kimi, misal üçün 50 minə yaxın könüllünün bax burada da iştirak eləməsi, ümumiyyətlə bir vətəndaş olaraq təbiətin, şəhərlərin qorunmasında üzərimizə düşən məsuliyyətin də böyük faydası var. Bəli, heç sözsüz. Bilirsinizmi, bu ilk növbədə bəli, bizim üçündür, insanlar üçündür. Amma daha uzağa baxsaq, bu gələcək üçündür və gələcək nəsillər üçündür. Və biz bu bağı mütləq şəkildə qorumalıyıq. Və bugün sadəcə olaraq özümüzü düşünmək və yaxud da ki, bugün hansısa problemə lokal şəkildə baxmaq, bu mümkün olmayacaqdır. Çünki yəni, elementar yağış sularının artıq olması, sel sularının artıq olması görün nə qədər fəsadlar yaradır. Bu təbii fəlakətdir. Amma biz artıq buna da hazır olmalıyıq. Yəni təbii fəlakətlərə olan yanaşmamızı da dəyişməliyik. Çünki niyə söylədiyimiz kimi artıq yüzilliklərdir ki, o fəlakətlər özü də öz lokasiyasını dəyişir. Bəzən söyləyirlər ki, bizdə heç vaxt bu qədər qar yağmamışdı, bizdə belə isti olmamışdı. Görürsünüzmü? Artıq bizim bəlkə də anlaya bilməyəcəyimiz, amma dünyada gedən o kataklizmlər ki var, onlar özləri istiqamətlərini dəyişərək insanlar da bax bu acı faktlar qarşısında qoyurlar. Ona görə də düşünürəm ki, biz buna volonter fəaliyyəti kimi, könüllü fəaliyyəti kimi baxmamalıyıq. Əslində insanların daxilindən gələn və problemlərə birgə yanaşma hissinin təcəssümü kimi baxmalıyıq ki, bugün artıq gənc nəsildə biz buna kökləməliyik ki, yəni müəyyən mənada yaşıllığın qorunması gələcəyə xidmət göstərir. Bu vacibdirmi? Vacibdir. Bir gənc əgər özü üçün ev yaratmaq istəyirsə, ev qurmaq istəyirsə, mütləq şəkildə onun təbiətlə ahənginə fikir verməlidir. Xüsusən düşünürəm ki, o ərazilərdə ki, onlar ola bilsin ki, şəhərdən uzaqdırlar. Şəhər ərazisinin artması bu özü də fəsadlar yaradır. Yəni biz elə düşünürük ki, kənd əhalisinin şəhərə köçməsi ilə, urbanizasiyanın yüksəlməsi ilə bəzi biz industrial və müəyyən mənada progresiv bir inkişafı hədəfləyirik və ona çatmış oluruq. Amma onun alt qatında bizə yaratdığı problem də şəhərsalmanın müəyyən mənada çətinləşdirən amillərdən biridir. Ona görə də proseslərə hər tərəfli baxmaq və onlara bax bu cür həm fərdi səviyyədə sizin söylədiyiniz könüllü hərəkatının burada vacibliyi məsələsi, bütün sahələrdə maarifləndirmənin aparılması və insanlar bilirsinizmi, özlərini ilk növbədə maarifləndirməlidirlər və təbiətlə təmaslarında da buna fikir verməlidirlər. Və biz əgər kiçik nüanslara böyük belə deyək, baxış sərgiləyə bilsək, o zaman düşünürəm ki, müəyyən mənada təcrübəmizi də genişləndirmiş olarıq ki, bu özü də çox düşünürəm ki, vacib və əhəmiyyətlidir. Və diqqət yetirsək ki, bir neçə müddət öncə Sevil xanım, şəhərsalmada daha çox sənaye şəhərlərinin yaradılması ön planda idi. Sən xatırlayırsınız, bu sürətlə sənayenin inkişafına gətirib çıxarmışdı. Problemlərə qədər gətirib çıxartdığı bir dönəm də var idi. Amma indiki tendensiyada əsas dünyanın mərkəzində insan amilidir. İnsan yönümlü şəhərlərin daha çox salınması, inkişaf etdirilməsi prinsipi etibarilə diqqət mərkəzində olacaq və düşünürük ki, sizin də qeyd etdiyiniz kimi əslində memarlıq da sərhəd tanımır. Biz sərhədlər daxilində iş görüb, amma bunu sərhədsiz deyə düşünməliyik. Çünki hər hansı bir fəsad sərhəddə aşır və digər istər region üçün, istər dünya üçün qlobal şəraitdə çətinliklər yarada bilər. Təşəkkür edirik Sevil xanım gəldiyiniz üçün və mövzuya münasibət bildirdiyiniz üçün. Dəvətiniz üçün çox sağ olun. Təşəkkür edirik. Sağ olun. Milli Məclisin deputatı Sevil Mikailova studiyamızın qonağı idi. Minnətdarıq. Efirimiz isə davam edir.